Hər vaxtınız xeyir olsun. Bugün Fərqli Dad kanalında az ərzaqla, ağızda dağılan, çox dadlı, kəsmikli peçeniyə hazırlayırıq. Xəmiri hazırlamaq üçün 125 qram yumşalmış yağın üzərinə 1 çimdik duz, 250 qram quru kəsmik əlavə edib əlimizlə qarışdırırıq. Kütlənin üzərinə 1 paket vanil, 1 paket qabartma tozu, unu da az-az əlavə edib, çox da bərk olmayan xəmir yoğururuq. Unun həcmi kəsmiyin tərkibində olan suyun miqdarından asılı olaraq dəyişir. Yoğurduğumuz xəmiri salfanın içərisində 1 saat ərzində soyuducuda saxlayırıq. Dəzgahın üzərinə çox az miqdarda un səpib, xəmiri 0,5 cm nazikliyində yayırıq. Yaydığımız kündənin kənarlarını düz kəsdikdən sonra kündənin üzərinə 50-60 qram şəkər səpirik. Oxlovla bu qayda ilə üzərindən yayırıq ki, şəkər xəmirə tam hopsun. Kiçik hissələrə kəsdikdən sonra kündəni mini ruletlər şəklində bükürük. Peçeniyələr 170-180 dərəcədə 30-35 dəqiqəyə hazır olur. Peçeniyələr pişib soyuduqdan sonra üzərlərinə şəkər pudrası əlavə etdik. Çox dadlı, ağızda dağılan peçeniyələr alındı. Videolarımızın davamı üçün kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın.